göklerin unutulduğu dünyaya Tanrı dərgahından sevgi ve merhamet bayı düşmez. Göylər yerlerin qayğısına kalmaz. Onların naləsi ucalan dünyada körpə səsi gəlməz. Ağ saçlar zülmətdən çıxmayınca dünya ağ günə çıxmaz. Bir nurani simada təbəssüm yaratmaq qədər ali səbəb ola bilməz yeryüzündə. Unutmayın, onlar bizim yolumuzu göstərir. İndi bütün yollar gözü yollarda qalanlara aparır.